Bəxtiyar Hacıyevin vəsatətləri təmin edilməyib. Şahin Hacıyev hesab edir ki, Azərbaycan-Fransa münasibətləri gərgin olaraq qalacaq. Pakistan İranla gərginliyi artırmaqda marağın və istəyin olmadığını deyir. İndi isə daha ətraflı. Yanvarın 19-da Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əli Məmmədovun sədirliyi ilə həbsdə olan insan hüquqları fəalı Bəxtiyar Hacıyevin məhkəməsi keçirilib. Məhkəmə iclasında Amerika Birləşmiş Ştatları, Almanya və Fransa səfirliklərinin nümayəndələri, jurnalistlər, hüquq müdafiəçiləri iştirak edib. Bəxtiyar Hacıyevin vəkilləri məhkəmə iclasında 7 vəsatət versə də, hakim heç birini təmin etməyib. Hüquq müdafiəçisi Zəfər Əhmədov bildirib ki, hakim Bəxtiyar Hacıyevin çıxışlarını tez-tez yarımçıq kəsir, ona özünü ifadə etməyə şərait yaradılmır. Bəxtiyar Hacıyevin bugünkü məhkəməsində vəsatətlərə baxılması ilə davam elədi. Yenə də vəkillərin yanında oturması, müəyyən sənədlərin 52 səhifədən ibarət səhifələrin ömsə sübutların məhkəmədən çıxarılması, sübut şəklindən çıxarılması və ev tutsaqlığı haqqında müxtəlif vəsadətlər verildi. Vəsadətlərin demək olar ki, heç biri qəbul olunmadı. Ev tutsaqlığına bıraxılması ondan əsaslandırıldı ki, dindirilməmiş şahidlər var, onların təhlükəsizliyi güya nəzərə alınır, keçən dəfə kimi absurd bir səbəb gətirildi. Vəkillərin yanında oturmasına zərər çəkmiş şəxsin nümayəndəsi bildirdi ki, o qadındır, qorxur Bəxtiyardan, Bəxtiyar onu vurar, yayında hansısa bir xəsarət yetirər, ona görə bu vəsadət qəbul olunmasın, bu vəsadət də qəbul olunmadı və əsas orada, deməli, ən maraqlı bu idi ki, qeyri-qanuni yolla əldə olunmuş sübutların işdən çıxarılması haqqında olan vəsadət də qəbul olunmadı və belə əsaslandırdı onu ittiham tərəfi ki, o sübutlara baxılsın, işin gedişində sübutlara baxılanda artıq bilinər ki, onlar qeyri-qanuni yolla sübut olub. Biz belə hesab edirik ki, hüquq müdafiəçiləri ki, bu tamamilə qeyri-qanunudur. Yəni, mənbəyə bilinməyən qeyri-qanuni yolla əldə olunmuş sübutlar məhkəmədən gəlib çıxmalı deyil. Hüquq müdafiəçisi Rüfət Səfərov qeyd edib ki, Bəxtiyar Hacıyevin məhkəmə iclasları qeyri-obyektiv şəkildə aparılır. Bəxtiyar medianın müvafiq görüntülər götürülməsi üçün, audio video çəkilər aparılması üçün vəsadət verdi. Məhkəmə yenə də buna deməli, baxıb təmin etmədi. Əməliyyatçıları cəlb eləyiblər. Onlar çox güman ki, Bəxtiyar iddiam edən istintakçıların, Daxili İşlər Nazirinin əməliyyatçılarıdır. Proses boyu onlar tam müşahidə edirlər. Və görünən budur ki, Bəxtiyar Hacıyevin ümumiyyətlə qarşıdakı aylarda məhkəmə prosesləri qeyri-tam, ədalətsiz və qeyri-obyektiv aparılacaq. Çünki, yenə də deyirəm, Bəxtiyar bugün bir siyasi girovdur. Məhkəmə baxışı fevralın 2-sinə təyin edilib. Bəxtiyar Hacıyev 2022-ci ilin dekabrın 9-da xuliqanlıq və məhkəməyə hörmətsizlik ittihamı ilə həbs edilib. Türkan Bəşir, Amerikanın səsi üçün. Turan İnformasiya Agentliyinin siyasi redaksiyasının redaktoru Şahin Hacıyev Amerikan səsinə müsahibəsində Azərbaycan-Fransa diplomatik münasibətlərinin gərginliyini şərh edib. Azərbaycan-Fransa münasibətləri gərgin olaraq qalacaq. Bu gərginlik davam edəcək. Ta o zamana can ki, iki tərəfli münasibətlərdə bu gərginliyi aradan qaldırmaq üçün lazımı adımlar atılmayacaq. Belə bir addımlar və yaxud belə bir istək hələ ki hiss olunmur, görünmür və hər iki tərəf əslində heç buna ehtiyac da duymur. Həm Paris, həm Bakı hesab edir ki, haqlıdır və bu xəttini də davam edəcək. Gözləmək ki, Bakının narazılığı Parisin fikrini dəyişəcək və yaxud onlar yumuşalacaq. Mən gəlir ki, bunun belə bir əsas yoxdur. Və çox güman ki, Bakı bu adımları davam edəcək ta o zamanacan ki Fransanın ümumiyyətcə bu prosesdən, sülh prosesində iştirakdan mümkün qədər uzaqlaşdırsın. Münasibətlərin gərginliyi regiondakı duruma necə təsir edə bilər? Regionda bu müsbət təsir göstərməyəcək, çünki Fransa Ermənistana dəstək davam edəcək. Ermənistan da bunu elə bir ki, əlavə güc hesab edərək mövqeyini yumuşatmayacaq. Ona görə də
Fransanın siyaseti sülhü yaxınlaşdırmayacaq. Pakistanın Xarici İşlər Naziri Cəlil Abbas Cilani deyib ki, bu həftə hər iki tərəfdən ən azı 11 nəfərin ölümü ilə nəticələnən sərhədyanı atışmalardan sonra ölkəsinin qonşu İranla gərginliyi artırmaqda heç bir marağı və istəyi yoxdur. Pakistanın döyüş təyyarələri yanvarın 18-də səhər saatlarında İranda militanların olduğu iddia edilən hədəflərə hava zərbələri endirib. Tehranın dediyinə görə hücum zamanı 6 uşaq və 2 qadın olmaqla azı 9 nəfər ölüb. Müvəqqəti Başnazir Ənvar Ülhaq Kakar, hökumətinin tərkibindəki Xarici İşlər Nazirliyinə rəhbərliyə edən Cilani, yanvarın 19-da Türkiyəli həmkarı Hakan Fidanla telefon danışığı zamanı Pakistanın İran daxilində Bəluç separatçılarına məxsus terror düşərgələrinə hədəf aldığını bildirib. Pakistan Xarici İşlər Nazirliyinin zəngdən sonra verdiyi qısa açıqlamaya görə, Cilani Pakistanın gərginliyin artmasında heç bir marağı və ya istəyi yoxdur deyə bildirib. Sistan-Bəlucistan vilayətinə zərbələr, İran İslam İnqilabı Keşikçiləri Korpusunun yanvarın 16-da Pakistanın cənub-qərbindəki Bəlucistan vilayətində iki uşağın ölümü ilə nəticələnən hücumundan sonra indirilib. Tehran həm İran, həm də ABŞ tərəfindən terror təşkilatı kimi tanınan sünni Bəluc Ceş Əl-Ədil Militan qrupunu hədəf aldığını bildirib. Cilani'nin şərhi İranla qarşı durmanı müzakirə etmək üçün yanvarın 19-da ölkənin ən yüksək mülki və hərbi xadimlərini bir araya gətirən Pakistan Milli Təhlükəsizlik Komitəsinin iclasını keçirməyə hazırlaşdığı vaxta təsadüf edir. Yanvarın 18-də Fidan İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullayanla danışıb. Abdullayan ölkəsini qonşu ölkələrlə əlaqəli genişləndirmək istədiyini bildirib. Dünyaya baxış proqramını izləyirsiniz. İranın İraqın Ərbil şəhərinə endirdiyi zərbələr nəticəsində 4 nəfərin ölümü və 6 nəfərin yaralamasından sonra yerli sakinlər iştirak etmədikləri müharibədən əziyyət çəkəcəklərini düşünürlər. Ətraflı son reportajımızda. Bazar ertəsi gecə İranın hücumundan sonra Mala Ömər kəndindəki demək olar ki, bütün evlərə ziyan dəyib. Raketlər İraqın Kürdistan bölgəsindəki Ərbil şəhərinin kənarındakı evlərdən cəmi 400 metr aralıya düşüb. Buradakı sakinlər əraziyə nəyə görə hücum edildiyini bilmədiklərini deyirlər. Lakin bu bölgədə zorakılıq artdıqca ailələr həyatlarının təhlükə altında olduğundan qorxur. İran əvvəllər də hücumlar edib, lakin onlar bizdən daha uzaqda olub. Biz indi qorxuruq, çünki daha yaxındadır. Qorxduq və bu hücumların burada yenidən baş verə biləcəyindən narahatıq. İran deyir ki, bazar ertəsi axşam Suriya və İraqa edilən hücumlar terrorçu qrupları və İsrail kəşfiyyatını hədəf alıb. İraq rəsmiləri isə bildiriblər ki, hədəflər arasında nə militantların, nə də xarici kəşfiyyatın bazaları olub və raket zərbələri nəticəsində 4 nəfər ölüb, azı 6 nəfər yaralanıb. İran həmçinin bu ayın əvvəlində Kirman şəhərində 100-ə yaxın insanın ölümünə səbəb olan partlayışa cavab olaraq İslam dövləti qrupunun Suriyadakı hədəflərini vurduğunu bildirib. Associated Press agentliyinin məlumatına görə, yerli rəsmilər Suriyada istifadə olunmayan tibbi klinikanın vurulduğunu bildirib. Mala Ömərin yerli sakinləri deyirlər ki, İsrail və Həmas arasındakı döyüşlər səbəbindən yaxın şərq boyu münaqişə genişlənir və tezliklə müharibədən gizlənmək üçün təhlükəsiz yerin qalmayacağı ilə bağlı narahatlıqlar artır. Burada yaşayanlar mülki insanlardır və biz həyatımız işimizlə məşğuluq. Biz heç bir ordunun bazalarına və ya bölmələrinə yaxın deyilik. Nəyə görə hədəf alındığımızı başa düşmürəm. İraqdakı ABŞ rəsmiləri hücumları məsuliyyətsiz adlandıraraq bunun İraqda sabitliyi pozacağını bildirib.
Bu həftə dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Hər həftə sonu əməkdaşımız Dilşad Əliyarının təqdimatında efirə gedən Amerika icmalı proqramı vasitəsilə həftənin son hadisələrinin icmalını izləyə bilərsiniz. Proqramda müsahibələr, təhlillər və həftə ərzində baş verən ən vacib xəbərlər yer almaqdadır. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalında da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağolaşıram. Hələlik.